Hörmətli Qurban bəy. İşgencələr kameratasında Tərtərdə işgəncə verilməsindən sonra askərləri puturluqlarla, tunaklarla zorlayandan sonra saxta ekspertizə yaraddılar. Orda saxta ekspertizanı həkimlər gəldi. Hansı ki, burada canlı yayımda danışır həkim. Həkimlər gəvəndən sonra bunları güya saxta şəkildə yoxladılar. Maskallara dedi ki, ordakı cavadlı şəxslərə, bunlar erməni tərəfə keçib, bunları ermənlər zorluyub. Komandirlər, əskərlər, orada zorlananlar isə həkimlərə dedi. "Bizim maskallar özümüzünkülər bu günə saldı." Belə deyəndə, belə deyəndə həkim dedi ki, "Siz maskallara şərh edirsiniz, bunlar sizə şərh edir. Gülə-gülə, istezi ilə aparın bunları yenə döyün. Bunlar çatqındılar, bunlara erməni zorluyub." Bunu həkimlər oradakı ekspertiz həkimləri dedi. Apardılar dedi bu bizi 3-4 günə döydülər. Yanımızda falan kəsdilər öldü. Bax bu şəkildə də dər dinəyirəm. Hamsının deyir balağından e, qanlar axırdı. Qanlar axaxa bu həkimlər dedi ki, taqqırdaq kimi olmuşdu balağından tökülən qanlar e, həmin gün ondan bu gün qabaq zorlanmışdılar. Qan axı ölərdü bular. Bax dər dinəyirəm. Bu şəkildə orada həkimlər saxta ekspertizə rəy veriblər askerləri hamsunu, askerləri hamsunu yenidən döyüdürüblər isteza ilə gülə-gülə aparın döyün bunlar deyərək. Orda hamsı saxta, uşaq danışanı öz də saxta vurdu dərdinəri. Bu barədə mənim dərdinə məktubum var Nasirdə. Onu bir oxusanız orda nələr baş veribdi. Ekspertizanın o nə tərdiyimə rəylərini barədə sağ ol dərdinəm. Bunu orada işıqlandırırsınız.